Bu Ardahan'ın məsələsi çox şübhəli və mübhəm bir məsələdir bugünkü baş verən son hadisələr zamanında. Və təbii ki, Vardanyan 5 ay yaxın bir müddətdir Qarabağdadır və istədiyi kimi fəaliyyət göstərir və eyni zamanda Rusiyanın adı altında fəaliyyət göstərir və onu Rusiyanın hətta az qala Putin adı ilə hallandırırlar. Amma bu vaxta qədər onun haqqında nə Rusiyanın rəsmi dairələrindən, nə də ki, prezidentə yaxın olan şəxslərdən onun haqqında ciddi bir məlumat gəlməmişdir. Amma dünən məhz Azərbaycan Respublikası Xarici İşlər Naziri Ceyhun Bayramovla Lavrovun görüşündən sonra Vardanyan məsələsində aydınlıq gətirildi. Və mən hesab edirəm ki, yenə Rusiya və Lavrov Azərbaycan tərəfinin elə Vardanyanla bağlı verdiyi, irəli sürdüyü və verdiyi tələbləri, dəlilləri məqbul hesab etdi və razılaşdırmış şəkildə, Rusiya prezidenti ilə razılaşdırmış şəkildə mənə gəlir ki, müvəqqəti olsa belə, özünü belə göstərsə belə, Vardanyan planından əl çəkdilər. İndi bu Azərbaycan Respublikasının tələbləri qarşısında davam gətirməmək kimi da ola bilər, Rusiyanın müvəqqəti bundan əl çəkməsi də ola bilər, Rusiyanın bunu başqa vaxtda da saxlaması da ola bilər. Təbii ki, burada ciddi bir fikir söyləmək mümkün deyil. Amma mən düşünürəm ki, Azərbaycan Vardanyanla qarşı münasibətdə də öz tərəfində ciddi olacaq və məsələni axıra qədər çatdıracaq. Axıra qədər çatdırmaq nə deməkdir? Axıra qədər çatdırmaq da Vardanyanın Qarabağdan uzaqlaşdırılmasıdır. Əgər uzaqlaşdırılmasa və Rusiya buna əl atmasa, Rusiya bu Vardanyanın uzaqlaşdırılması üçün tədbir görməsə, mən düşünürəm ki, Azərbaycanın əlində yetərincə tədbirlər var və vasitələr var ki, Vardanyanın oradan uzaqlaşdırılması üçün və bunlardan istifadə edəcəyin sonunda.